Bu gün Bakı Dövlət Universitetinin 3 tələbəsi zəhərlənib, onlardan biri artıq dünyasını dəyişib. İlkin araşdırmalara və digər tələbələrin verdiyi məlumata görə zəhərlənmə ev şəraitində hazırlanaraq konservləşdirilmiş və ya marketdən alınmış qidalardan ola bilər. Bakı Dövlət Universitetinin Sosial Məsələlər Tələbələrlə İş və İctimaiyyətlə Əlaqələr üzrə prorektoru Əli Şağəmirzəyev deyib ki, tələbələr axşam saatlarında özlərini yaxşı hiss etmədiyi üçün təcili tibbi yardım çağırıblar. Onların vəziyyəti yaxşılaşandan sonra tibbi yardım binanı tərk edib, amma çox təəssüf ki, səhər saatlarında tələbələr yenidən özlərini pis hiss ediblər. Onlardan biri dünyasını dəyişib. Prorektor əlavə edib ki, digər iki tələbə bir sayda kliniki tibbi mərkəzdə müalicə alır. Onlar həkimlərin tam nəzarətindədir. Hadisə özü isə birbaşa universitetin rəhbərliyinin nəzarəti altındadır. Prorektor vurğulayıb ki, yataqxana binasında qaz olmayıb, qeyd edib ki, hazırda həkimlərin yekun rəyi gözlənilir.